hamsı, yəni istir üsulu istir xəbəri deyir, buna qəbul edirlər. Ən yəni, çox yamanlar var, hansı təqiq etmədən hamsı deyir, üzə deyir adamın ki, bəli, belədir, həqiqətən də təhrifdir. Yerdə yəni, qalanlar təqiq edir. İnsanlar bilmir bunu təqiq olduğunu. Amma biraz elmi olanlar, yəni alimlər olsun, mollalar, fərqi yox, yəni kim o olsun, istənilirsə adını nə qoysan qoy, bilir. İnsanlardan da bilən var. Elmi olanlardan da bilən var. Elmi olanlar da təbii ki, hamsı bilir ə bu uyğun gəlmir də bu fitrə təhrifi demək. Çünki sənin əgər kitabın yoxdursa ortada, yəni sən məsələn danışanda desən ki, falan kəsin kitabı Əhlisun kitab təhrifdir, keçərlidir. Düzdür deyirsən də. Və yaxşı, sənin onda kitabın keçərlidirsə, sənin də kitabın təhrifcə məs onda necə olar? Bax, ortada yəni Mehdi yox, peyğəmbər ölüb kitabla təhrif. Onda dinini nədən öyrənəcək? Deyəcək ki, dinini kitablardan öyrənəcək. Yəni şia ədəbislərindən öyrənəcək. Şia kitablarından öyrənmək lazımdır. Bu da uyğun deyil. Şia kitablarında da sizdə düsturlar var. Vəzə dinin əsl olan imamat haqqında üzü də düsturlar. Məsəl üçün bir dənəsi var. Bunu bondeyim yaddımda qalandır. El-Kapi də keçib 1-ci 278-ci səhifədə. Amma yani, bu şəkil də var kitabdan. Məclisi deyir ki, onun da şəkli var. Yəni Məclisinin Mirat oğlu dən 2-ci 295-ci səhifədə deyir ki, Həsən Muvasıq, yəni yaxşı gücləndirici hədizdir. Hədisdə deyir ki, Əli bin İbrahimov həmin məşhur Kulenli müəllimi öz atasından İbrahim bin Əlidən. O da Məhəmməd bin Əbu Meyrdən, o da Mənsur bin Yunusdan. O da sağdan bir müsəlmandır. O da İsfaq dinamlardan rəvayət edir ki, Cəfər Sadiq dedi: "Dünya mövcud ola bilməz. Elə bir imamımızsız ki, əgər möminlər dinə nəsə əlavə etsə, onu haqqa döndərsin və əgər nəyisə qaçırsalar, onların dikirdiyini geri qaytarsın." Ha, indi bu həmin şəxs deyirlər, Mehdi deyirlər. Samaradadadır, e, ya Cəmkarandadır, İran'dadır. Hər halda bir söz deyir. Həmin şəxs o Mehdi kimsə nəyisə daxil edəndə gəlir, haqqa döndərir qaçıranda gəlir, onu itirdiyini geri qaytarım. Yo, yoxdur. Bu ham 12 əsirdə yoxdur. Yəni deyirlər doğluqdur. Razıyıq, yaxşı doğulubdur deyək. A bu yoxdur ax ortada. Deməli bu hədis əsasın bu insan imam ola bilməz. Yaxşı imam kimdi? kimdir? Kimdir də o da imamdır. Deməli bu popo yəni Şiə kitablarına uyğun da öyrənməkdə düz gündürsən. Onda belə çıxan insanlar fətrət əhlidir. Son 12 əsirdə dünyada yaşayan insanların hamısı fətrət əhlidir. Fətrət əhlində nədir? İslam'a nisbətən özünü İslam istənilən dinə görə götür, istənən firqəyə görə daha doğru. Həmsəcə fitrətəhli idma ilə musum adlandırılmır. Nə adlandırılır? Əzaba layiq olmayan kafir adlandırılır. Yəni kafirdir, amma əzaba layiq deyil və axirətdə əraf dili olan yer var, orada çəkiləcəklər hamısı, deməli imtahanı. Amma mən yəni, düzgün gəlmir, axı bu uyğun gəlmir. Yəni bu 12 əsrdə yaşayan insanlar hamısı ərafda çəkiləcək sınağa. Deməli yəni, bu hamısı fitrətəhli. Bu qədər fitrətəhli. Yəni ən xeyrlü ümmət, ən xeyrlü ümmət yəni hamısı fitrət əhridir. Yəni ilk 280, 260 ildə yaşayııbdı. Nə yaşadın, yaşadın, müəyyən bir istiqamətə az bir hissə. Qalanları da hamısı fitrət əhridir. Yəni gülməli çıxır axı. Bunun cavab tapmaq olmur. Yəni belələri çoxdur bu, yəni dəlelər çoxdur. Belə bu bir dənəsi də var ki, məsələn, deyirlər, Quran təhrifdir. Bu da düzgündür. Yəni onların deməsi düzgündür bunu. Çünki baxdı bu məsəl üçün Nəmətullah Cəzəri var. Əl-Ənvarın nümayəndə. Mənim hələ də yadıma gəlir o onu şəklini də var onun kitabdan çəkilib. İkinci cilt 359-dan sonra gəlir. 363-cü səhifədə deyir ki, deyir e, bu haqqda danışır. Və deyir ki, bizim əsabımız, yəni şialimlər açıq-aydın Quran təhrif olduğundan dəlil edən çoxlu mütəbədir hədislərin etibarlılığını təsdiq ediblər. İndi mən bu məsələdə deyir Şeyx Saduq, Murtəza, Şeyx Təbarsi edəndə bir də Şeyx Ət-Tayyib deyirlər o e, Tusî Onlardan başqa məbələ yadıma gəlir ki, belə deyibdi. Bunun müxalif olan adam görməmişəm. Yalnız onlar müxalif oluqlar ki, Quran təhrif deyil. Onlar da belə hökm vermişlər, iki üzlüq arasında olan Quran təhrif edilmədən dəyişilmə nazil olandır. Görünən də deyib odur ki, onlar bunu bu sözü məsləhət babından deyiblər. Məsləhət də nəyə görə? Qurana tənkit etmək qabısının bağlamaq. Çünki Quranın təhrif edilməsi mümkün olsaydı, onun hökm qaydalarını necə əməl etmək olardı? Onlar da müəyyən deyib məsləhət düzbatından öz inkar etsələr də bunu zahirdə məs kitablarında Quranı təhrif etdiyinə dair çoxlu hədislər yazılıb. Yəni bunu deyir bu adam. Sonra deyir ki, sahibə zaman zuhur edəcək, insanlar önündə ona Quran samaya qalxacaq və əmrəl mömininin yazdığı sə Quran ortaya çıxacaq, onu oxuyacaqlar. Bu adamı təkfir edən var, özünü şiiyə deyən bir insan Nemo Tullu Əl-Cezairini təkfir edib, heç kim təkfir etmir. Əksinə bu insan alimdir, şeyxdir. Qanı buna dil uzadan yoxdur. Hər şey qalsın qarağa. Nuri Ət-Təburəsi o gün səni atmışdımı şəklini. İranda kitablarını basdıqlar buraxmağa. Həmin o Fəsulül Xitab Qurani təhrif edilməsinin sübut edən kitabın. Müasir dövrdə basdıqlar buraxmağa. O adam öləndə 1902-ci ildə onu aparıb Nəcəbtdə Əlinin qəbrinin yanında basırdılar. Və bu insan axırın 8 mücahiddən 8 alim var onlarda. Onların adı necə gedir, yadıma gəlməyir. O 8-indən axırıncısı elə budur. Yəni ən əsas, ən əzəmətli bizdə məsəl üçün mücəddid deyirik, Şeyx Mücəddid, Şeyx Mücəddid Məhəmməd Məhəvə. O da həmindir. Bax elə bir onların mücəddidinin sonundusudur. 8-dən sonundusudur. Yəni bu insanın bu boyda dərəcəsi var. Təmin o Nuru-təvrası kitab yazır və açıq-aşkar ki, bax sübut edirəm ki, bu kitab təhribdir. Əlimizdə olan. Özü demir, mənası təhribdir. İçində olan artırmalar, əlavələr var. Yəni bu elə bir şeydir ki, buza inkar, inkar etmək mənasız yoxdur. Həmu bunu bilir. Sadəcə orada in, avam insanlar bilmir, eşitməyib da e, işlərində də indi kim ki səmimidir, tövbə eləyir, ən azı o dindən çıxır. İndi başqa dinə qalıb keçsin. Axır ki ondan çıxırkən bu düzgün deyil. Səmimi olmayanda da yaşır həyatını, bu gün də ölüb gedir. Bu Allahə verəcək də haqq hesabını. Yəni belədir bu. Uzatmanın mənası yoxdur. Zətə hamı bilir. Sadəcə olaraq insana yerə biraz fərhətmə olsun ki, yəni özümü bunu ilə isbat etsəm, başqa dinlə isbat etsəm daha yaxşıdır.